İndi isə qulağı yormayan və gözü yormayan, əksinə bizi istirahətə istiqamətləndirəcək bir gözəl, səfalı Gürşə, dünyanın ən qədim yaşayış məskənlərindən birinə səyahət edəcəyi söhbət Qaradənizin qərbindən gedir. 7 göl adlanan bir parkın ərazisinə keçid alacaq. Demək, nədir bu? Elə adından da bilindiyi kimi 7 göldən ibarət olan bir parkdır. İnsanlar oraya axışır, oranın gözəl təbiəti və flora və faunasına böyük zövq alırlar. Bizi isə qalır ora virtual səyahət etmək. Səssiz və sakit təbiətli 7 Göllər Parkı şəhər həyatının yorucu və sıxıcılığından uzaqlaşmaq üçün ideal məkandır. Qaradənizin qərbində Bolu şəhərindən 42 kilometr məsafədə yerləşir. ...1642 hektar ərazisi olan 7 göllər hövzəsi 1965-ci ildə milli park olaraq qoruq statusu alıb. Burada 7 göl var. Böyük göl, Sərin göl, Dərin göl, Nazlı göl, Kiçik göl, İncə göl və Sazlı göl. Göllər bir-birindən 100 metr məsafədə yerləşir. Bölgədə yeni Bizans dövrünün qalıqları tapıldığı üçün qədim yaşayış məskəni hesab edilir. Yüksəklikdəki göllərin ən böyüyü Böyük göldür. Dərinliyi 15 metrdir. Böyük gölün cənub şərqində isə dərinliyi 20 metr olan Dərin göl yerləşir. Milli park həm də elmi araşdırmalar üçün geniş infrastruktura malikdir. Burada çox sayda ağac növü var. Fıstıq, vələs, palıd, qızıl ağac, ağcaqayın, qara ağac, sarı və qaraşam, kükünar, fındıq, cökə ağacları əraziyə xüsusi gözəllik verir. 7 gölün vəhşi təbiəti də zəngindir. Ayı, canavar, tülkü, dələ, maral, cüyür, dorşan, çöl ördəyi, vəhşi göyərçin, kəklik. Bir sözlə, ərazidə səyahəti yadda qalan və maraqlı edən hər şey var.